2016-cı il sentyabrın axırlarından Xırdalan Xəzləri zavodunda işləmişəm. Akif Rəhimov məni işlədib. 2017-ci ilin may ayının sonlarına qədər pulumu vermir. Xırdalan Xəzləri zavodunda təmir tikinti işləri həyata keçirmiş bir qrup şəxs iddia edir ki, zavod rəhbərliyi onların gördükləri işin pulunu vermir. Zavodun rəhbəri Akif Rəhimovdan küllü miqdarda pullarını ala bilmədiklərini deyən şikayətçilər bildirir ki, Abşeron rayon məhkəməsi bu işə qərəzli yanaşaraq onların şikayətinə baxmaq istəmir. 2016-cı il sentyabrın axırlarından Xırdalan Xəzləri zavodunda işləmişəm. Akif Rəhimov məni işlədib. 2017-ci ilin may ayının sonlarına qədər pulumu vermir. Hələ də ki, 2 ildir pulumu ala bilmirəm. İşimiz də məhkəmədədir. Büyük gün mənim 20 mindən yuxarı alacağım var. Məhkəmədə işimizə düzgün qərar çıxartmır. Xahiş edirəm ki, gərəkli qurumlar bizə kömək eləsinlər. Hansı məhkəmə? Abşeron rayon məhkəməsi. Elman Məmmədov da hal-hazırda bizim işimiz. Bizə deyir ki, sizə mən sizin tərəfdə sizin xeyrinizə mən qərar çıxarda bilmərəm. Biz də ki, minlərlə insanıq. Kollektivdə hamımız bir yerdə işləmişik, hamımızın da alacağımız var. Xahiş edirəm ki, bizə kömək eləsinlər. Mən də orada işləmişəm. 2016-cı ildən başlamışıq, 2017-ci ildə qurtarmışıq. Bizim də hal-hazırda işimiz məhkəmədədir, Abşeron rayon məhkəməsində. Gedirik ora, bizə deyir ki, Sumqayıtda işlədilər, onlar aldılar ki, siz də alasınız. Dedi ki, mən dedi, bu məhkəməni sizin xeyrinizə də çıxarsam, onlar apellyasiya verəcək. Mən başa düşə bilmirəm, bu nə eləmək istəyir, bunların fikri nədir? Biz orada zülüm çəkmişik, əziyyət çəkmişik. O qışın, qış çağında yarım metr qar yağmışdı, biz orada zülüm çəkirdik. 2016-cı ildə mən də orada bütün nə qədər santin qışı var, mən görmüşəm. 14 min alacağım var, gedirəm, qəbul eləmirlər. Bu gün sabah, alladılar mənə. Mən burada qalıb pəncərə işlərini görmüşüm 2016-cı ildən qədər. Burada qalıb pəncərə işlərini dəyişmişik, şüşə sistemlərini dəyişmişik, güzgülər yapışdırmışıq divarlara, bütün parkların, Heydər Əliyevin şəklinin, qıraqlarının, şüşələrini işləmişik. Xırdalan Xəzləri zavodunda Akif Rahimov bizi çağırır, burada işlədim. İndi işçi təbil vermişik, bizi yaxına buraxmır, qapını çıxardım. Nə bilim, axranlarla bizi qapıdan qovublar, təzyiqlər göstərdilər, bizi qapıdan çıxartdılar. Neçə dəfələrlə zəng elədik, ora getdik, istədik ki, bizim haqqımız nə yerdə qaldı. Əvvəl bizə söz verdi, sizin pulunuz veriləcək, qəpiyə kimi verilmədi. Sonra da bu əziyyətini çəkirik, işçilər gəlib qapımızı kəsib, işimizi məhkəməyə vermişik, məhkəmədə biz işimizə baxmır. Bilmirəm, əks tərəf onun, deyir, Akif Rahimov bizə demişdi, kimi istəyirsiniz gedin deyin, mən heç kəsdən qorxmuram. Yer mənim, obyekt mənim, pul mənim, heç kəsə vermirəm. Şikayətə kim etsin, verin. Mən heç kəsdən qorxmuram. Biz də məhkəməyə vermişik. Məhkəmə də dünən 2 gündə bizim məhkəmə olmadı, yine təxirə saldılar. Baxırıq ki, həqiqətən əks tərəf məhkəmənin, nə bilim, cibinə pul mu basıb, nədirsə, bizim işlə baxmaq istəmirlər, qətiyyən. Dedir, onlar da onun sözünə elə çıxır ki, gedin, hara istəyirsiniz, gedin şikayət edin. Mən də Bağırır Hikmət müəllimlə orada şərhli iş görmüşük. Mərmər işi görmüşük. Biz də orada 67 min alacağımız var. Biz də xahiş edirik cənab prezidentimizdən İlham Əliyevdən bizə kömək olmasını istəyirik. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.